Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bizim xalqımız belə qədim, zəngin mədəniyyətə malikdir. XX əsrin sonlarında dünyada köklü proseslər gedirdi. Təbii ki, Azərbaycan xalqı da həmin proseslərdən kənarda qalmadı və əsrin əvvəlində itirdiyi müstəqillik ideallarını gerçəkləşdirə bildi. Arzusunda olduğu müstəqil dövlətçiliyinə nail oldu. Lakin mürəkkəb tarixi şərait Ermənistanın işğalçılıq siyasəti, hökm sürən qeyri-müəyyənlik, həmçinin ambisiyalar qarşıdurmasında Azərbaycan çox ciddi sınaqla üzləşdi. Siyasi, iqtisadi böhran və xaos, anarxiya nəinki dövlətçiliyi bütövlükdə Azərbaycanın taleyini sual qarşısına qoydu. Məhz belə ağır şəraitdə Ulu Öndər xalqın təkidli tələbi ilə siyasi hakimiyyətə qayıtdı. Qarşıda duran ağır və çətin məsələlər yoluna qoyulmalı, müstəqil Azərbaycan xilas edilməli idi. Azərbaycan Respublikasının müstəqilliyi eyni zamanda Respublika qarşısında, onun vətəndaşları qarşısında çox böyük və mürəkkəb vəzifələr qoyubdur. Dövlət müstəqilliyini möhkəmləndirmək, müstəqil dövlətin quruluşunu yaratmaq, dövlət atributlarını yaratmaq və inkişaf etdirmək, Azərbaycan Respublikasının ərazi bütövlüyünü, tam suverenliyini təmin etmək, Azərbaycan Respublikasını müharibə şəraitindən çıxartmaq, Respublikanın vətəndaşlarının rifah halını yaxşılaşdırmaq, onların yaşaması, yaratması üçün lazımi şəraitlər yaratmaq. Bu vəzifələr mənim prezident vəzifəmdə əsas istiqamətlər olacaqdır və bunların həyata keçirtməsinə mən çalışacağım. Təzyiqlər, sapotajlar, təhdidlərə baxmayaraq Azərbaycan addım-addım irəliyirdi. Ölkədə ictimai-siyasi sabitlik təmin edilir, ordu quruculuğu prosesində mühüm addımlar atılırdı. Ulu Öndər eyni zamanda bölgələrdə olur, siravi insanlardan tutmuş hərbiçilərə qədər hər kəslə görüşür, onları müstəqil dövlətçilik ətrafında sıx birlik və həmrəyliyə dəvət edirdi. Belə səfərlər isə insanlara ruh verir, gələcəyə inamlarını artırırdı. 1994-cü ildə Respublikanın cənub-qərb bölgəsində səfəri, Füzuli rayonunda döyüşçülər qarşısında çıxışı belə çox saylı səfərlər sırasında xüsusi yer alırdı. Çünki həmin ilin 3-4 ay ərzində Azərbaycan ordusu erməni işğalçılarını təxminən 40 kilometr geri oturtmuş, torpaqları işğaldan azad etmişdi. Bizim ordu hissələri irəliyə getdilər. Bax, burada bugün biz dayandığımız yerdən erməni işğalçılarını qovub, torpaqlarımızı azad etdilər. Bunu siz etmişsiniz. Ona görə də sizə və bütün sizin briqadanın şəxsiyyətinə, bütün burada vuruşan əskərlərə, zabitlərə, hamısına minnətdarımı bildirirəm. Bu döyüşlərdə, qanlı döyüşlərdə Azərbaycan torpaqlarını müdafiə edərək Azərbaycan əskərləri, zabitləri, Azərbaycan evladları həlak olublar, şəhid olublar. Bugün sizin qarşınızda çıxış edərək mən bir daha bəyan edirəm ki, şəhidlərin ruhu qarşısında baş əyirəm və bütün Azərbaycan xalqını əmin edirəm ki, şəhidlərin qəhrəmanlığı, rəşadəti heç vaxt unudulmayacaq. Onların
Azərbaycan xalqı qarşısında xidmətləri bizim qəlbimizdə daimi yaşayacaqdır. Uğurların təməlində şübhəsiz ki, Heydər Əliyevə sonsuz inam dayanırdı. Ancaq iqtisadi böhran, asılılıq şəraitində nəzərdə tutulan hədəflərə nail olmaq mümkün deyildi. Odur ki, müstəqilliyin iqtisadi əsaslarını yaratmağı başlıca vəzifə hesab edir, bu istiqamətdə ciddi addımlar atırdı. Bu sırada təbii sərvətlər, xüsusən Azərbaycan neftini praktik müstəviyə daşımaq üçün ciddi iş aparırdı. Daxili xaosdan təzəcə qurtulan Azərbaycana xarici sərmayənin ayaq açması, neft resurslarının birgə işlənməsi üçün əlahiddə qüvvə sərf etməli olurdu. Çünki Xəzərin statusu hələ ki qeyri-müəyyən idi. Ölkəyə yalnız Heydər Əliyev şəxsində inanılırdı. Və nəticədə 1994-cü ilin sentyabrında tarixi neft müqaviləsi, əsrin kontraktı imzalandı. Kontraktın imzalanması Azərbaycan Respublikasının həyatında, onun iqtisadiyyatında və xüsusən neft sənayesində yeni bir mərhələ açır. Kontrakt 30 ilə bağlanır, demək qarşımızda uzun müddətli bir yol var və qarşımızda böyük işlər, böyük vəzifələr var. Kontraktı hazırlayanlar yaxşı bilirlər, ancaq mən buraya toplaşanlara və bütün Azərbaycan xalqına bəyan etmək istəyirəm ki, bu kontraktın bağlanması nə qədər çətin idisə, onun həyata keçirməsi ondan da çətin olacaq. Kontraktın hər iki tərəf üçün nəticəsi, o cümlədən Azərbaycan xalqı üçün, müstəqil Azərbaycan Respublikası üçün mənfəəti və müsbət nəticələri onun ardıcıl surətdə icrasından asılı olacaq. Dünyanın aparıcı dövlətlərini təmsil edən neft şirkətləri ilə imzalanan müqavilə Azərbaycanın gələcək planlarına uğurlu yol açırdı. Xalq ilk dəfə olaraq sərvətlərinin sahibi kimi dünyada çıxış edir, müstəqilliyinin iqtisadi əsaslarını yaradırdı. Eyni zamanda dövlətçilik demokratik hüquqi cəmiyyət prinsipləri əsasında inkişaf etdirilirdi. Biz bu yolla gedirik və gedəcəyik deyən Ulu Öndər bəyan edirdi ki, Azərbaycanı bu yoldan heç kəs döndərə bilməyəcək. Şübhəsiz ki, qazanılan nəticələr daxili və xarici düşmənləri rahat buraxmırdı. Elə bu səbəbdən də Azərbaycan dövlətçiliyinə qarşı təxribatlar törədilir, uzaq və yaxın dairələrdə müxtəlif çirkin ssenarilər işə salındı. Onlardan biri də dövlət çevrilişinə cəhd idi ki, 1994-cü ilin oktyabrında əsrin kontraktının imzalanmasından cəmi 15 gün sonra baş verdi. Ancaq alınmadı. Heydər Əliyev iradəsi və qətiyyəti bu cəhdin qarşısına sədd çəkdi. Sonralar 1994-cü ilin noyabrında Respublika Sarayında Ümumxalq nümayəndələri ilə toplantıda həmin günləri belə xarakterizə edirdi. Biz bunun qarşısını aldıq. Bunun qarşısını silah gücü ilə yox, qan tökülməsi ilə yox, dava ilə yox, onun qarşısını ancaq və ancaq xalqımızın, Azərbaycan xalqının, Azərbaycan vətəndaşlarının milli həmrəyliyi ilə xalqın artıq belə cinayətkar ünsürləri tanıyaraq onlara bundan sonra daha imkan verməmək əzmi ilə biz bu dövlət çevrilişinə cəhdin qarşısını aldıq. Oktyabr ayının 4-dən 5-inə keçən gecə artıq məsələlərin gərginləşməsi ilə onlara əlaqədar mən xalqa müraciət etdim. Mən xalqa müraciət edərkən tam əmin idim ki, xalq mənim səsimə səs verəcəkdir. Çünki xalqın əksəriyyəti ədalət istəyir. Xalqın əksəriyyəti rahatlıq istəyir. Xalqın əksəriyyəti artıq bu çəkişmələrdən, bu cinayətkar ünsürlərin cürbəcür fırıldaqlarından, filanlarından, beşməkanlarından doyublar. Və mən əmin idim ki, əgər xalq 93-cü ilin oktyabr ayında ümumi səs verərək mənə böyük ehtibar göstəribsə, məni prezident seçibsə, demək belə bir kritik vəziyyətdə də xalq öz dövlətçiliyini qoruyacaqdır və dövlətçiliyini qoruyarkən dövlətçiliyin başında duran Azərbaycanın prezidentini qoruyacaqdır. Azərbaycan müstəqillik yolu ilə irəliyir, 90-cı illərin sonlarında üzləşdiyi çıxılmazlığı arxada buraxırdı. İqtisadi, siyasi, hərbi, bir sözlə,
bütün sahələrdə arzu olunan nəticələr gerçəyə çevrilirdi. Sözsüz ki, bütün bunlar dövlətçiliyimizin qəsdinə duranları ciddi narahat edirdi. Elə bu səbəbdən 1995-ci ilin martında növbəti dəfə Azərbaycan dövlətçiliyinə qarşı qəti hücuma keçdilər. Ancaq yanıldılar. Çünki Ulu Öndərin çağırışı ilə gecə yarısı 100 minlərlə insan Heydər Əliyevin səsinə səs verdi, ətrafında birləşdi. Heç bir dövlət böyükündən kiçindən asılı olmayaraq Azərbaycanın müstəqilliyini saxlamaq üçün etdikləri təzikdən heç bir nəticə əldə etməyəcəklər. Çünki mən Azərbaycan xalqının iradəsinə arxayına və özümün iradəsinə əsaslanıram. Özümün də iradəsi budur ki, Azərbaycan xalqı daimi müstəqil devlet çərçivəsində yaşamalıdır. Özü öz taleyinin sahibi olmalıdır və özü öz taleyini həll etməlidir. Azərbaycanın təbii sərvətləri, Azərbaycanın təbiəti, Azərbaycan xalqında olan intellektual imkanlar, Azərbaycanın iqtisadi potensialı, Azərbaycanın müstəqil yaşamağına imkan verir. Ona görə də bu müstəqilliyi saxlayıb qoruyacağıq. Xalq və Heydər Əliyev Birliyi 1995-ci ilin martın 15-də xarici və daxili düşmənləri bir dəfəlik tərk silah etdi. Ulu Öndər və dövlətçiliyinin yanında olduğunu bir daha bütün dünyaya nümayiş etdirdi. Bu yolda hətta ən çətin sınaqlara hazır olduğunu bəyan etdi. Sonralar 1995-ci ilin iyun ayında Respublika Sarayında keçirilən Ümumxalq Nümayəndələr toplantısında ölkədəki ictimai-siyasi vəziyyət geniş müzakirə olundu. Respublikanın daxili və xaricində olan proseslərə nəzər salındı, təhlil olundu. Ulu Öndər müstəqil dövlətçiliyin qorunması və gələcəyi ilə bağlı qətiyyətli mövqeyini bir daha bəyan etdi. Məni heç bir şey qorxutmur, o cümlədən terror aktı. Mən Azərbaycan Respublikasının bu ağır devrində bu yükü özlərimə götürmüşəm. Və götürmüşəm ona görə yox ki, bu vəzifə mənə lazımdır bəziləri üçün. Bəziləri ona can atırlar, yox. Götürmüşəm ona görə ki, öz bacı qardaşlarıma, öz doğma vətənimə, doğma vətəndaşlarıma, doğma torbağıma xidmət edim. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracaqam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacaqam. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazırım. Müzakirələr bir daha göstərdi ki, xalq dövlətçiliyi sarsıtmaq istəyində olanları, müstəqilliyinə zərbə vurmağa cəhd edənləri yerində oturtmağa qadirdir. Ulu Öndərlə bir yerdə gələcəyini təmin etməyə hazırdır. O gələcək ki, Heydər Əliyevin dövlətçilik fəlsəfəsinin əsasını təşkil edirdi. O gələcək ki, müstəqil Azərbaycan beynəlxalq aləmdə yerini tapacaqdır. O gələcək ki, xalqın uzun illər həsrətində olduğu arzuları Çin olacaqdır. Azərbaycan dünya birliyində layiq olduğu yeri tutacaqdı. Heydər Əliyev bu amalla çalışır və xalqla birlikdə o gələcəyə doğru addımlayırdı. Azərbaycan dünya miqyasında özünə layiq yer tutubdur. Dünyanın demək olar ki, dövlətlərinin əksəriyyəti ilə Azərbaycanın diplomatik əlaqələri var.
Azerbaycan dünyanın bütün beynəlxalq təşkilatlarının üzvüdür. Azerbaycan dünyanın böyük devletleriyle karşılıklı faydalı əlaqələr qurubdur. Azerbaycan ile o devletler arasında çok mühim əhmiyyət kəsb edən müqavilələr, sazışlar imzalanıbdır. Azerbaycan'ı əhatə edən qonşu devletlerle Azerbaycan'ın dostluk, əməkdaşlıq əlaqələri var. Eğer Ermənistan Azerbaycan'a təcavüz edibsə, Azerbaycan'ı əhatə edən başka bütün devletlerle bizim yakın qonşularımızla, uzak qonşularımızla da bizim səmimi dostluk, əməkdaşlıq əlaqələrimiz mövcuddur ve bunlar çok sürətlə inkişaf edir. Bunlar hamısı Azerbaycan'ın, müstəqil Azerbaycan devletinin beynəlxalq aləmdə əldə etdiyi nailiyyətlərdir. 1996-cı ilə qədər isə Azerbaycan qarşıya qoyduğu hədəfləri reallaşdırmışdı. İlk demokratik konstitusiyanın qəbul olunması, parlamentə demokratik seçkilərin keçirilməsi, iqtisadi islahatlar kursunun yeni konturlarının müəyyənləşməsi və s. Əlbəttə, bu hədəflərə vətəndaş cəmiyyəti, vətəndaş birliyinin gücləndirilməsi ilə nail olmaq mümkün oldu. Ümummilli lider məhz bu xətti inkişaf etdirdi. Bu tandemdə ölkədə demokratik inkişaf quruculuğu prosesi gedir, hüquqi dövlətin fundamental əsasları yaradılırdı. 1995-ci il bu mənada dövlətçilik tarixində mühüm mərhələ təşkil edirdi. Ulu Öndərin müəllifliyi ilə yeni konstitusiya layihəsi hazırlandı, müasir prinsiplər əsasında parlament formalaşdı. Xalqın geniş müzakirəsindən sonra nəhayət 1995-ci il noyabrın 12-sində ümumxalq səs verməsi referendum yolu ilə yeni konstitusiya qəbul edildi. Biz ilk dəfə müstəqil Azərbaycan Respublikasının konstitusiyasını qəbul etmişik. Və bu da, bu konstitusiyada xalqın ümumi səs verməsi yolu ilə, referendum yolu ilə qəbul olunubdur. Demək, bu xalqın konstitusiyasıdır. Bu, hər bir vətəndaşın konstitusiyasıdır. Ona görə də mən konstitusiyanın layihəsinin müzakirəsində fəaliyyət göstərmiş bütün orqanlara, bütün təşkilatlara, kütləvi informasiya orqanlarına, yerli icra hakimiyyəti orqanlarına, ictimai təşkilatlara və bütün bu prosesdə iştirak etmiş təşkilatlara, orqanlara və konstitusiyanın qəbul olunmasında ona səs vermiş bütün vətəndaşlara minnətdarlığımı və təşəkkürümü bildirirəm və bir daha qeyd etmək istəyirəm ki, bizim konstitusiyamız xalqın konstitusiyasıdır. Hər bir vətəndaşın konstitusiyasıdır. Xalqın konstitusiyası, xalqın adamı Heydər Əliyevin gərgin, yorulmaz əməyi ilə həsəyə gəlmişdi. Dövlətçiliyin əsas prinsipləri, hakimiyyətin qolları və ən əsası insan hüquq və azadlıqlarını özündə ehtiva etdirirdi. Xalq ədaləti, rahatlığı və gələcəyi də Heydər Əliyev şəxsində görür, onun ətrafında sıx birləşərək müstəqillik yolu ilə inamla addımlayırdı. Beləliklə, 1991-ci ildə müstəqilliyini bərpa edən Azərbaycanın şərti müstəqilliyi real məzmun daşımağa başladı. İndi artıq tək biz özümüz yox. Dünyanın bir çox möhtəbər siyasi mərkəzlərində, möhtəbər mətbuat mərkəzlərində, ictimai fikir toplayan mərkəzlərində Azərbaycanın öz devlət müstəqilliyini nə qədər cəsarətlə qoruması xüsusi qeyd olunur. Mən çox məmnunam ki, bizim gördüyümüz iş və devlət müstəqilliyimizi qorumaq yolunda cəsarətli siyasətimiz, cəsarətli addımlarımız və müstəqilliyə sadiq olmağımız
bir çox başqa ölkələrdə müşahidə olunur və yüksək qiymətləndirilir. Bunlar hamısı Azərbaycanın bundan sonra da məhz bu yolla, devlət müstəqilliyi yoluyla əzmlə getməsi üçün çox yaxşı əsasdır.